Futbol üzrə Azərbaycan 1-ci divizyonunun daha bir qarşılaşması təxirə salına bilər. 13-cü turun bugünə planlaşdırılan Kəpəz-Qaradağ-Lökbətan görüşünün Gəncəyə güclü qar yağması səbəbindən təyin olunan vaxta başlaması sual altına düşüb. Ötən gün Tovuz-Turan-Sumqayıt 2 görüşü 51-ci dəqiqədən sonra eyni səbəbə görə dayandırılmışdı. Kəpəz Futbol Klubunun mətbuat katibi Azad Mustafayev oyunun taliyi ilə bağlı açıqlama verib. Bu dəqiqələrdə AFFA nümayəndəsi və hakimlərlə birlikdə, eyni zamanda hər iki klubun üzvləri, məşqçilərlə birlikdə meydançaya baxış olundu və böyük ehtimalla, yəni oyun təxirə düşəcəkdir. Çünki meydançanın vəziyyəti qara görə futbol oynamağa, futbolçulara texniki səviyyələrini nümayiş etdirməyə imkan vermir. Səhər saatlarından klub rəhbərliyi tərəfindən belə deyək, meydançanın təmizləməsi üçün müəyyən işlər görülüb, amma qar hal-hazırda yağdığına görə o təmizlənmiş ərazidə qar ağ örpəyə bürünübdü.